barrikadalar, nəqliyyat vasitələrinin hərəkətinə mane olan yanan təkərlər və narazı sakinlər. Fransanın dənizaşırı ərazisi kimi nəzarətində olan Yeni Kaledoniya etirazçılarla polis arasında toqquşmadan sonra təhlükəsizlik qüvvələrini səfərbər edib və beynəlxalq hava limanını bağlayıb. Bəs bunun səbəbi nədir? Fransa Milli Assambleyasında Yeni Kaledoniya Konstitusiyasına dəyişikliklərlə bağlı müzakirələr başlayır. Rəsmi Parisin həyata keçirmək istədiyi dəyişiklik yerli seçkilərdə adada 10 ildən artıq yaşayan Fransa vətəndaşlarının da əhatə etməsini nəzərdə tutur. Yeni Kaledoniyanın müstəqilliyinin tərəfdarları isə hesab edir ki, bu, adanın yerli əhalisinin hüquqlarını mənimsəmək üçün atılan addımdır. Ümid edirik ki, ləyaqətimiz, qürurumuz, səsimiz və Kanaki xalqı olduğumuzu Baş Assambleya eşidəcək. Ümid edirik ki, hökumət bizi eşidəcək və bizim bununla razılaşmadığımızı anlayacaq. Etiraz aksiyalarında hər kəs iştirak edə bilər. Biz bütün etnik qrupları etiraz nümayişlərində iştirak etməyə çağırırıq. Bu qanun layihəsi ilə razı olmayan hər kəs bizə qoşula bilər. Etiraz aksiyalarında 36 nəfərin saxlanıldığı bildirilir. Rəsmi idarələr 30 polis əməkdaşının da aksiyalar zamanı xəsarət aldığı barədə məlumat yayıb. Vəziyyət o yerə çatıb ki, hakimiyyət daha ciddi tədbirlərə əl atmağı planlaşdırır. Müstəqilliyi uğrunda mübarizə aparan Yeni Kaledoniyanın paytaxtında sabah komendant saatı tətbiq olunacaq. Təxminən 300 min əhalisi olan Yeni Kaledoniya Fransanın ən böyük dənizaşırı ərazilərindən biri kimi uzun illərdir ki, rəsmi Parisin nəzarətindədir və onun sakit okean nəhəngi olmaq iddiasının əsas hissəsidir.